1 litr kola qaraciyərə nə edir? Əziz dostlar, videomuzu bəyənərək izləməyi sizdən xahiş edirəm. Yayda susuzluğumu kola ilə yatırıram deyənlər bu videoya diqqətlə baxsınlar. 1 litr klassik kolada təxminən 100 qramdan çox şəkər olur. Bu da hardasa 25-27 çay qaşığı şəkər deməkdir. Problem təkcə kaloride deyil. Şəkərli içki maye olduğu üçün çox vaxt toxluq vermir. İnsan 1 litr kola içir, amma yenə də yemək yemək istəyir. O qədər şəkər bədənə birdən-birə daxil olanda isə şəkər və insulin yüksəlir, bədən onun bir hissəsini enerji kimi istifadə edir, artıq qalan hissəsini isə sürətlə yağa çevirir. Bu prosesdə qaraciyər ən çox yüklənən orqanlardan biridir. Şəkərli içkilərin tez-tez qəbulu, qaraciyər yağlanması, insulin dirənci, triqlisirit və qarın piyələnməsi ilə əlaqələndirilir. Xüsusilə hər gün kola, enerji içkisi, rəngli limonad və hazır meyvə şirələri içirsinizsə, o zaman qarnınız qabağa çıxacaq. Çünki kalori bəzən yeməkdən yox, içkidən gəlir. Ən doğru seçim isə sudur. İstəsəniz suya limon, nanə, xiyar dilimi əlavə edə bilərsiniz. Şəkərsiz çay və ayran da daha yaxşı seçimlərdən ola bilər. Əlavə dəstək kimi isə alfa-xrom istifadə edə bilərsiniz. Alfa-xrom dərman deyil, qida əlavəsidir. Tərkibində xrom və alfa-lipoik turşusu var. Xrom insulinə həssaslığı dəstəkləyir, iştaha və şirniyyata meylliliyi nəzarətdə saxlamağa kömək eləyir. Alfa-lipoik turşusu isə maddələrin mübadiləsini sürətləndirir, enerji mübadiləsinə, qarın çevrəsinə və yağ toxumalarının azalmasına dəstək olur. Qəbul qaydası isə sadədir, gündə 2 dəfə yeməkdən yarım saat əvvəl. İtaliya istehsalıdır, əksər apteklərdə də var. İzlədiyiniz üçün təşəkkürlər.